Əziz dostlar, dəyərli seçicilərim, hamınızı xoş gördük. Bugün Amerika Birləşmiş Ştatlarının paytaxtı Washington şəhərindən sizləri salamlayıram. Amerikada bir sıra görüşlərim baş tutub və ölkəmiz adına fəaliyyət göstərmək üçün önəmli beyin mərkəzləri ilə təmaslarımızı bu gün də davam etdiririk. Dəyərli seçicilərim, seçki kampaniyasına artıq start verilib və mən də 113 saylı 40 seçki dairəsindən deputatlığa namizəd kimi bugün sizlərin qarşısında çıxış edirəm. Bu mənim 3-cü seçki mübarizəmdir və 2015 və 2020-ci illərdə də eyni dairədən seçkilərə qatılmışdım. Bəzən mənə suallar verirlər ki, Əhməd bəy, ötən seçkilərdə də istədiyinizə nail ola bilmədiniz. Niyə yenə namizədliyinizi verirsiniz? Əslində maraqlı sualdır və hər zaman bildirirəm ki, mən həyata mübarizə meydanı kimi baxıram və qarşıma qoyduğum hədəflərə, məqsədlərə çatmaq üçün daima mücadilə etməyi üstün tuturam. Baxın, 2015-ci ildə keçirilən seçkilərdə iştirak edən namizədlər 2020-ci ildə yox idilər və bugün 2024-cü ildir və bu dəfəki seçkilərdə də yeni namizədlər var. Mən əsla digər namizədlərin seçiminə və həyata baxışlarına qarışmaq istəmirəm və hörmətlə yanaşıram. Amma mən qarşıma qoyduğum yoldan əsla vaz keçmirəm və keçməyəcəm də. Həyat özü bir mübarizədirsə və Allahu Teala bizə doğuşdan başlayıb son nəfəsimizə qədər mübarizə aparmağı əmr edibsə, biz mübarizə aparmalıyıq. Və mən bugün mübarizə əzmindəyəm və siz seçicilərimdən də bunu gözləyirəm açıqcası. Seçicilərimlə söhbət edərkən hər dəfə mənə deyirlər ki, Əhməd müəllim, xeyri yoxdur. 2000-ci ildən bəri eyni adam deputat seçilir, gözümüzü açandan belə görmüşük və yenə də belə olacaq deyirlər. Əslində, acı da olsa bir gerçəkdir, amma bu gerçəyi dəyişmək bizim öz əlimizdədir, sizin əlinizdədir, əziz seçicilər. Və əsla ruhdan düşmək olmaz və dövlətimizə inanmaq lazımdır. Çünki bugün şərtlər dəyişib. Bugün Azərbaycan özünün ərazi bütövlüyünü bərpa etmiş, suverenliyini bərpa etmiş və bölgədə və tüm dünyada güc mərkəzinə çevrilmiş bir ölkədir. Bugün Azərbaycan dövləti Milli Məclisi buraxırsa, deməli bizim hiss etdiklərimizi dövlətimiz də hiss edir və duyur. Bugünkü Milli Məclis yeni şərtlərə uyğun deyil və dəyişməlidir. Deputatlar dəyişməlidir və yeni, çevik və peşəkar bir deputat korpusu formalaşmalıdır. Bu isə sizin əlinizdədir, əziz seçicilər. Dövlətimiz siz seçicilərə yeni imkanlar yaradıb. Sentyabrın 1-də gedin seçki məntəqələrinə və səsinizi verin. Bir vətəndaş kimi üzərinizə düşən vəzifəni yerinə yetirin. Sonrakı mərhələ dövlətimizin üzərinə düşür. Vətəndaşların seçdiyi deputatları rəsmən təsdiq etmək və yeni Milli Məclisi formalaşdırmaq. Mən inanıram. İlk növbədə ilahi ədalətə inanıram. İnanıram ki, uca Rəbbim siz seçicilərin 25 illik səsini, dua və arzularını eşidəcək və nəhayət rayonumuzda yeni deputat olacaq. Bizim torpağa, bizim kəndə, bizim rayona bağlı olan bu torpaqdan çıxmış bir deputatınız olacaq sizin. Mən dövlətimizə və onun başçısına çox inanıram. İnanıram ki, Müzəffər Ali Baş komandanımızın rəhbərliyi altında Azərbaycan günü gündən gücləndikcə Milli Məclis də güclü və çevik deputatlardan formalaşacaq. Və mən siz seçicilərə inanıram. İnanıram ki, 2015-ci ildə birlikdə çıxdığımız bu yolda məni tək qoymayacaqsınız. Çünki sizlərin mənə etimadı olmasa, mən tək başına heç nə edə bilmərəm. Harada olursam olum, istər Avropa ölkələri olsun, istər bura olsun, Amerika olsun, Ağ Ev, ATƏT, Avropa Şurası Parlament Asambleyası, Avropa Parlamenti, fərq etməz. Harada çıxışlar etsəm də, harada görüşlər keçirsəm də yenə Azərbaycanımızı təmsil edirəm və ölkəmizin milli maraqlarını hər zaman müdafiə edirəm. Amma deputat seçilməyim üçün siz seçicilərin səsi vacibdir. Mən sizin səsinizlə deputat olmaq istəyirəm açıqcası. Başqa yollar axtarmıram. Sizinlə birlikdə, sizin etimadınızı qazanaraq, sizin səsinizi toplayaraq millət vəkili olmaq və mən sizlərə xidmət etmək istəyirəm, dövlətimə xidmət etmək istəyirəm. Mən təpədən dırnağa qədər dövlətçi adamam. Nə olursa olsun, qarşıma nə qədər əngəllər çıxsa da, dövlətimə və prezidentimə xidmət etməkdən əsla və əsla vaz keçməyəcəm. Və inanıram ki, növbəti dəfə bura, Amerika Birləşmiş Ştatlarına gələrkən Azərbaycan Respublikasının Milli Məclisinin üzvü 113 saylı 40
Şəki seçki dairəsindən seçilmiş deputat kimi gələcəm və burada vətənimizi, dövlətimizi, Azərbaycanımızı təmsil edəcəm, görüşlər keçəcəm, çıxışlar edəcəm. Və bu şərəfli missiyanı mənə həvalə etməyinizi sizdən istəyirəm, dəyərli seçicilərim. İnşallah bundan sonrakı çıxışlarımda daha ətraflı şəkildə fikirlərimi, platformamı sizlərlə bölüşəcəm, əziz seçicilərim. Allah sizləri qorusun, Allah Azərbaycanımızı qorusun, Allah dövlətimizi və onun başçısını qorusun.